Müasir dünyamızda çoxlu implant sistemləri var. İmplant sistemi dedikdə, yəni hər hansı bir implant markası, ora aid olan implantlar, implantın üst qurumları və onlara aid alətlər dəsti nəzərdə tutulur. Dəqiq bilmirəm, amma mən bilən dünyada 500-dən yuxarı implant sistemi var. Yəni 500-dən yuxarı dünyada implant istehsal edən kompaniyalar var. Və burada gördüyünüz kimi çox geniş bir çeşid var. Və bu çeşid içərisində hər bir pasiyent özü üçün implant seçimi aparır. Nəinki hər bir pasiyent, təbii ki, hər bir həkim də özü üçün implant sistemi seçir və ona uyğun bir implantlarla işləyir. İmplant seçimi çox önəmlidir. İmplantların gələcək yaşamı, implantların orqanizmə münasibəti, sümüklə nə dərəcədə birləşmə qabiliyyəti, zərərsizliyi, möhkəmliyi, təbii ki, bunlar implantın özünün detallarının bir-birlə birləşmə mexanizmi çox böyük əhəmiyyət daşıyır. Bu baxımdan pasientlərdən daha öncə həkimlərin implant seçimi eləməsi normaldır və vacib şərtlərdən biridir. Təbii ki, pasientlər həkimə müraciət edir. Həkim də əlində olan və ya işlətdiyi və ya sevdiyi implant sistemini pasientlərə təqdim edir. Bunlar hələ məncə azdır. Yəni, hər bir pasient onun orqanizminə implant yerləşdirildiyi üçün öz orqanizmini düşünərək burada seçim eləmək məcburiyyətindədir. Seçim və ya biraz da araşdırma aparmaq məcburiyyətindədir. O mənada məcburiyyətindədir ki, yəni araparırsa çox yaxşı olmuş olar. Məsələn, bir çox implantlar var. Hər bir pasiyent əvvəlcədən bilməlidir ki, ona yerləşdirən implant hansı implantdır, hansı ölkənin istehsalıdır. Çox yaxşı olar ki, həkimlə biraz daha kontakta girib o implant haqqında daha çox informasiya alsın. Bəzən implantlar yeni istehsala başlamış implantlar ola bilir, tanınmayan implantlar ola bilir, keyfiyyətsiz implantlar ola bilir. Bu yüzdən pasiyentlərə mən tövsiyə edərdim ki, implantasiyadan öncə biraz araşdırma aparsınlar. Hətta implantın kataloqunu belə alıb baxa bilərlər, hansı səviyyədə implantdır, hansı ölkənin implantıdır. Yəni, bu bizim orqanizmimiz olduğu üçün burada hətta belə mən deyərdim ki, heç utanmadan, heç həkimmədən, həkimdən implant haqqında informasiya alarkən o implantların sertifikatlarının belə olub-olmamasını həkimdən soruşa bilər. Yəni, doğru düzgün hazırlanmış hər bir implant, doğru düzgün firma implantı həmişə sertifikatları var, Avropa standartları var, ISO sertifikatları var. Bunları hər bir həkim, hər bir satış implant satan firma təqdim edə bilər və bu onlar üçün heç bir problem deyil. Əgər o doğru dürüst bir implant firmasıdırsa, implant satan kampaniyadırsa, bunları təqdim edə bilər. Yəni, bunlar nə üçün lazımdır? Bunlar nə üçün bizə lazımdır? Təbii ki, bizim klinikada 15 ildən yuxarıdır ki, artıq implantasiya əməliyyatları aparılır və çox uğurlu əməliyyatlarımız uzun illər ərzində böyük təcrübəmiz var. Yəni, insanlar artıq 10 il sonra, 12 il sonra, 15 il sonra dönərək implantların dəyişilməsini və yaxud onların üzərindəki dişlərin dəyişilməsini, daha estetik, daha gözəl dişlər istədiyini söylürlər. Əgər 15 ildə, təbii ki, müəyyən dəyişikliklər gedə bilər, implantın üzərində biz balaca detallar olur, biz onlara abatmentlər söylürük. Yəni, bu implantla diş arasında olan müəyyən hissələrdir. Bunları almağa bəzən ehtiyac olur. 10 ildən sonra, 15 ildən sonra həmin kampaniya dururmu, duracaqmı? Bugün sizin seçdiyiniz implant sistemi və ya implantlar 15 il sonra o olacaqmı, olmayacaqmı? Bu baxımdan həm həkimi seçərsən, bunu düşünmək lazımdır. Mənim bugün seçdiyim klinika normal şəraitdə işləyirmi? Bu həkim və ya bu klinika 10 il sonra, 15 il sonra, 20 il sonra yerində olacaqmı? Təbii ki, gələcəyə kimsənin qarantı yoxdur. Amma hər halda düşündüyümüz kimi, gördüyümüz kimi biz seçim edə bilirik. Bu klinika 15 il sonra, 20 il sonra olmaq ehtimalı varmı? Bu həkim və ya bu həkimin davamçılarının, bu klinikanın 15 il sonra, 20 il sonra olacaqmı? Bu, önəmli məsələlərdəndir. Seçdiyim implant, mənə yerləşdirilən hər hansı bir implant 10 il sonra, 15 il sonra, 20 il sonra mənim ehtiyacım olduqda onun detallarını əldə edə biləcəyəmmi, əldə edə bilməyəcəyəmmi? Təbii ki, dünyada çox etibarlı sistemlər var. Diqqət etmək lazımdır. Bu implant sistemi dünyada nə qədər ölkədə satılır, nə qədər ölkədə işlənir? Neçə illərdir ki, mənim bu seçdiyim implant sistemi var və bunun neçə illər sonra mövcud olması ehtimalı var. Bunlar çox önəmli məsələlərdir seçim məsələlərində. Təbii ki, hər şey inkişaf edir, böyüyür, zamanla irəli gedir.
Yəni 15 il əvvəl işlətdiyimiz implantlar, onların üst qurumları bir gün olmaya bilər belə. Amma həmin firmalar 15 il əvvəl istehsal elədiyi implantları, detalları bu gün bizə təkrar istehsal edib vermək gücünə, qabiliyyətinə malikdir. Belə hallar bizə tez-tez olur. Və buna çox diqqət çəkmək istəyirəm. Bu gün yerləşdirdiyiniz implant 15 il sonra olacaqmı? Yoxsa bu implant 1 illik, 2 illik, 3 illik arada bir hansısa bir kampaniyanın həvəslənib istehsal elədiyi implantlardandır. İstehsalçı kampaniyaya diqqət eləmək lazımdır. Satan kampaniyalara diqqət eləmək lazımdır. Hansı kampaniya satır? Əldə, sumkada, köçəri, qaçarı halda mı? Yoxsa yerləşmiş, əsaslı bu işi bilən stomatologiyada ticari kampaniyalar var. Bunlar mı satır? Bunlara diqqət eləmək lazımdır. Yəni, bütün bu kompleks halında məncə seçim olunarsa, illər sonra, 15 il sonra, 20 il sonra bizim insanlar bundan əziyyət çəkməyəcək. Normal öz implantların onların həyatında həmişə xeyir verəcəyi baxımından yararlanacaqlar. Seçim çox mühüm amildir. Buna diqqət etməyinizdə bir fayda var.